Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Gəncə şəhər icra hakimiyyətinin başçısının bu əməli ölkədə hər kəsi şoka salıb. Niyazi Bayramovun nəzarətindəki müəssisə 10 manatlıq şirkətə 212 min manat köçürüb. Bu haqda xəbəri sahib Sultanov adlı şəxsin Musavat.com-un poçtuna göndərdiyi məktubda öz əksini tapıb. Qeyd edilir ki, Gəncə Şəhər İcra Hakimiyyəti Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyi xüsusi geyim formasının satın alınması ilə bağlı elan etdiyi tenderdə qalib məlum olub. Əldə etdiyimiz xəbərə görə tenderdə qalib olan müəssisə Global Oilfield Solutions MMC-dir. Beləliklə, hər iki tərəf arasında 212 min manatlıq müqaviləyə imza atılıb, işin qəribə tərəfi isə odur ki, dövlət qeydiyyatına alınan bu MMC-nin nizamanma kapitalı cəmi 10 manatdır, qanuni təmsilçisi isə Kərimova Günel Novruz qızıdır. Sultanov qeyd edib. Xatırladaq ki, Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyi Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramovun xüsusi nəzarətindədir. Birliyə təyinat işləri məhz onun sərəncamı ilə həyata keçirilir.